Salam, hər vaxtınız xeyir əziz tələbələr. Mən Ülkər Əlizadə. Bu videoda periferiya qurğularından danışacağıq. Onların təsnifatından, hansı hissələrə bölünməsindən, hansı funksiyanı yerinə yetirməsindən ətraflı formada bu videoda danışacağıq. İlk olaraq periferiya nə deməkdir? Bununla başlayaq. Periferiya kompüterə qoşulan xarici qurğuları nəzər tutur. Kənardan kompüterə qoşulan əlavə qurğular nəzər tutur. Məsələn, kompüterə hər hansısa qurğu olaraq düşünsək, mouse ilk ağlınıza gələn mouse kompüterə qoşulan bir periferiya qurğusudur. Gəlin indi baxaq ki, bu periferiya qurğuları hansı hissələrə bölünürdü. Daxil etmə, xaric etmə və həm daxil etmə, həm də xaric etmə olmaqla 3 qrupa bölünür. Daxil etməyə deyirik giriş qurğuları, xaric etməyə çıxış qurğuları, daxil etmə, xaric etmə isə giriş və çıxış qurğuları deyilir. Başlayırıq hər birindən, hər bir qurğunun öz xüsusiyyətlərindən ayrı-ayrılıqda danışıb şəkillər üzərində göstərəcəm. İlk olaraq başlayaq klaviaturadan. Dedik ki, klaviatura giriş qurğusudur. Başqa sözlə desək, klaviatura informasiya daxil etmək üçün istifadə olunan daxil etmə qurğusudur. Giriş qurğusu ilə daxil etmə eynidir. Yəni, informasiyanı kompüterə daxil etmək üçün istifadə olunur. Standart klaviaturalarda 105 klavişdən, yəni 105 düymədən istifadə olunur. Yəni standart klaviatura 105 düymədən ibarətdir. Və bu düymələr hansı düymələr aiddir, hansı funksiyaları yerinə yetirən düymələr aiddir. Birinci var, funksional düymələr. Funksional düymələr F1 ilə F12 arasında dəyişir. Yəni F1, F2, F3 bunların hər biri funksional düymələrə aiddir. Var hərif rəqəm düymələri, klaviatura daxilində olan hərflərin və rəqəmlərin düymələri, sonra var idarə edici düymələr. İdarə edici düymələri düşünə bilərsiniz ki, səhvənin və ya vərəqin ümumi ekranın idarə olunması kimi düşünə bilərsiniz. Sağa sola burada da göstərirəm. Baxın, idarə edici düymələr ox işarələridir. Page up, page down, yəni səhvənin idarə olunma düymələri nəzərdə tutulur. Sonra var xüsusi düymələr. Xüsusi düymələr isə o deməkdir ki, hər biri hər hansısa bir funksiyanı yerinə yetirir. Məsələn, esc düyməsi var, escape yəni. Hansısa bir qovluqdan, proqramdan çıxışı bildirir. Enter daxil etməkdir. Spacebar, yəni probel, boşluqdur. Backspace, sola bir simvol silinməsidir. Delete, sağa bir simvol silinməsidir. Yəni, xüsusi düymələr özü, xüsusilikdə hansısa bir funksiyanı yerinə yetirdiyinə görə, onları ayrılıqda düymə olaraq götürür. Esc var, məsələn, misal olaraq yazıram. Delete var, backspace var. Spacebar və bir çox Win düyməsi, FN düyməsi, bir çox xüsusi düymələr daxildir bura. Növbəti və sonuncu düymələr qrupu da əlavə düymələr nəzərdə tutulur. Bunu da niyə belə yazılır? Yəni, firmaya və klaviaturanın formasına uyğun olaraq müəyyən düymələr əlavə etmək mümkündür ki, hansısa bir funksiyanı yerinə yetirəcək xüsusi bir düymə yaradıla bilər. Bu da olur əlavə düymələrə. Və aşağıda burada MIDI klaviatura görürsünüz ki, bu da bir daxil etmə qurğusudur, yəni giriş qurğusudur. Musiqi alətlərinə, yəni musiqi ifa olunan zaman istifadə olunur. Klaviaturanın bir növüdür, MIDI klaviatura olaraq adlandırılır. Klaviaturadan danışdıqsa, keçirik növbəti mouse daxil etmə qurğusuna. Mouse da informasiyaları daxil etmək üçün istifadə olunur. Bir çox növləri var. Bizim istifadə etdiyimiz standart mouse tipləri birinci şəkildə görünür. Burada şu naqilli mouse-dan, yəni şunurlu mouse-dan istifadə olunur. Amma hal-hazırda günümüzdə bulutsuz naqillərdən də istifadə olunur. Trackball-un xüsusi xüsusiyyəti, yəni fərqləndirici xüsusiyyəti mouse-dan, deyircəkdən ibarət olmasıdır. Yəni deyircəkli mouse deyə adlandırılır. Sensor panel toxunma ilə işlənilir. Touch screen panel də deyilir buna. Yəni toxunma ilə idarə olunan bir daxil etmə, yəni giriş qurğusudur. Joypad-in başqa adı gamepad də deyilir. Oyunlar oynanılan zaman istifadə olunur. Joystick də yenə mouse-un digər əllə idarə olunan növündəndir. Pen mouse da digitizerlərdə istifadə edilir. Həmçinin planşetlərdə də var qələm istifadə olunması. Pen mouse bizim dildə desək qələmdir, yəni. Həmin o qələm vasitəsilə məlumatların kompüterə, planşetə daxil edilməsini icra edir.
Həmçinin burada grafik dizaynerlərdə daha çox istifadə olunur ki, eyni formada digitizer üzərinə nə yazırsınızsa və ya şəkil çəkirsinizsə, eynisi kompüterdə də əks olunur. Deməli, PenMouse-da bir daxil etmə qurğusu oldu. Növbəti daxil etmə qurğusuna aiddir skaner. Skaner ümumilikdə nə deməkdir? Adətən biz bunu skan eləmək kimi adlandırırıq. Hansısa məlumatı skan etmək. Məsələn, sizdə bir Word faylı var və ya hər hansı bir mətin faylı var. Vərəqdə A4-də bir mətininiz var. Onu kompüterin yaddaşına keçirmək istəyirsiniz. Əllə yazmağa ya vaxtınız yoxdur, ya istəmirsiniz. Gedib skan edə bilirsiniz. Yəni, vərəq üzərində olan məlumatı kompüterə hansısa fayl, PDF, hansısa verilən formada daxil etmək üçün istifadə olunur skanerlərdən. Skanerlər özü iki yerə bölünür. Əl ilə işləyən skanerlər. Bir də var stol üstü skanerlər. Əl ilə işləyən skanerlərə misal olaraq marketlərdə barkodları vurmaq üçün istifadə olunan skanerləri göstərmək olar. Məhsul əldə etdikdə məhsullardakı barkodu kassaya vurmaq üçün tapanca formalı belə əldə tutduğunuz əl ilə işləyən skanerlərdən istifadə olunur. Stol üstü skanerlər isə flatbed, sheetfed və overhead olmaqla 3 hissəyə bölünür. Flatbed-də lövhəsi üzərinə vərəq yerləşdirilir və qapaq örtülür. Olduğu kimi məlumat kompüterin yaddaşına saxlanır, yəni skan olunur. Sheetfed-də isə xüsusi qurğu vasitəsilə həmin o faylınız, yəni vərəqiniz skaner içərisinə dartılır və bu formada kompüterin yaddaşında saxlanılır. Overhead skanerlərdə isə lövhəsi üzərinə, həmin skanerin lövhəsi üzərinə, lövhəsi bu aşağıda olandır, onun üzərinə vərəq tərs formada yerləşdirilir və yuxarıdakı kamera vasitəsilə vərəq üzərindəki yazı oxunaraq kompüterin yaddaşında saxlanılır. Növbəti gəlirik daxil etmə qurğularına. Daxil etmə qurğularına digitizer. Digitizer yenə verilənlərin kompüterə daxil edilməsidir. Yəni, gördüyünüz sensor panel kimi, yəni ekran bir lövhədir və onun üzərinə nə yazsaz, kompüterdə də həmin formada yazının və ya şəkilin əks olunduğunu görəcəksiniz. Necə ki, dəftərinizə yazı yazırsınız və dəftərdə həmin o yazını hansı formada yazmışsınızsa, şəkil çəkmişsə onu görürsünüz, kompüterdə də eyni qayda ilə. Və PenMouse-dan istifadə olunur, yəni xüsusi qələm vasitəsilə digitizer üzərinə yazı yazılır və həmin yazı əks olunur kompüterdə. Mikrofonda səsin daxil edilməsi üçün istifadə olunur. Web kamerada görüntünün daxil edilməsi üçün istifadə olunur. Tweetunerlərə baxdıqda bu üçü də tweetuner gedir. İlk birinci tweetuner əvvəlki illərdə rəqəmsal televiziya inkişaf etmədiyi zamanlarda, rəqəmsal televiziya çox da yayılmadığı zamanlarda maya kristallı monitorlu televizorlar var idi ki, həmin televizorlarda xarici kanallara və ya televiziya kanallarına baxmaq üçün ya antenalardan istifadə olunurdu, ya da bu formalı krosnu deyirdi, krosnulardan istifadə olunurdu ki, bunlarla xüsusi cihazı olurdu. Həmin televizorun yanında quraşdırılırdı, televizorla əlaqələndirilirdi. Onun antenası vasitəsilə televiziya kanalları və ya xarici kanallar televizorda göstərilirdi. Bu olur TV tuneri, yəni televiziya kanallarına baxmaq üçün istifadə olunan bir giriş qurğusudur. TV tuneri hal-hazırki zamanda artıq rəqəmsal televiziya inkişaf etdiyinə görə iki formalı TV tunerlər vardır. Biri var adapter formasında, bir də var sizə verilən bir panel formasında. Yəni, belə bir qurğudur. Qurğu televizorun içərisində yerləşdirilir. Səs kartı, video kartı, şəbəkə kartı bu forması, bu tipdə olur ki, televizorun daxilində yerləşdirilir. Artıq əlavə qurğuya ehtiyac qalmır. Bu televizorun öz üzərində, əvvəlcədən televizoru yaradılarkən üzərində yerləşdirilir ki, televiziya kanallarına heç bir əlavə qurğu quraşdırmadan baxmaq mümkün olsun. Bu, daxili tuneridir, çünki televizorun içərisində olur. Bir də var, xarici tuneri isə bu, kiçik bir qurğu vasitəsilə televizora qoşulur, yəni belə böyük bir aparat yox, kiçik bir qurğu vasitəsilə televizora qoşulur və televiziya kanallarına baxmaq mümkün olur. Bununla da daxil etmə qurğularımızı yekunlaşdırdıq. Növbəti gəlir xaric etmə qurğularında. Xaric etmə qurğularında var, başlayırıq monitorla. Xaric etmə qurğularının başqa adı da nə idi? Çıxış qurğuları. Monitor daxil edilən informasiyanı sizə göstərmək üçün istifadə olunan bir çıxış qurğusudur. Yəni, ekranında monitorun həmin informasiyanı görə bilirsiniz. Kolonka da səsin
daxil olunan səsin çıxarılması üçün mikrofonla səsinizi daxil edirsiniz, amma kolonka vasitəsilə həmin səs kənara çıxır. Ona görə kolonka çıxış qurğusudur. Qulaqçıqla da yenə səsin çıxarılması üçün istifadə olunur. Daxil olunan səsi və ya kompüterdə olan səsi eşitməyiniz üçün qulaqçıqdan istifadə edirsiniz. Proyektor görüntünün ekrana, lövhəyə yansıması üçündür. Plotter isə printerin daha böyük bir formasıdır. Daha böyük həcimli vərəqlərin çap olunması üçün istifadə olunur. Reklam panellərinin çap olunması üçün plotterdən istifadə olunur. Bunlar ekranda gördükləriniz hər biri xaric etmə qurğusudur. Növbəti xaric etmə qurğusu printerdir ki, printerin müəyyən növləri var. Onun üçün ayrılıqda ona ayrı bir yer ayırmışam. Printer zərbəli və zərbəsiz olmaqla iki ilə bölünür. Zərbəli printer və zərbəsiz printer. Zərbəli printerə aiddir. Literli və matrisli. Zərbəsiz printerə aiddir. Şırnaqlı, termiki, lazer və LED printerləri. İndi gəlin hər birindən ayrı-ayrılıqda danışaq və şəkillərinə baxaraq izahını verək. Deməli, birinci başlayaq zərbəli printerlərdən, literli printer və matrisli printer. Əslində, işləmə prinsipi hər ikisinin eynidir, hər ikisi döyəcləməklə istifadə olunur. Literli də sadəcə çax fırlanır və lazım olan hərif hansı lazımsa, həmin hərfin üzərində bu gördüyünüz iynə gəlir dayanır və döyəclənir. Həmin simvol, həmin hərif artıq çap olunmuş sayılır. Çax fırlandıqca hərflər də dəyişir və hansı hərif lazım gələrsə, onun üzərinə iynə döyəclənməklə çap olunur. Matrisli printerlərdə isə xüsusi matris vərəqlərindən istifadə olunur. Kənarı belə dairəvi halqalardan ibarət olan matrisli vərəqlərdir ki, burada da yenə həmin simvol üzərinə döyəcləməklə istifadə olunur. Sadəcə, literlidən fərqli olaraq, literlidə birbaşa hərfi çap etmək mümkün olur. Amma matrislidə A hərfini, məsələn, çap etmək istəyəndə nöqtələrdən ibarət olmaqla həmin A hərfi çap olunmuş olur. Bu da oldu matrisli, yəni zərbəli printerin növləri. Növbəti zərbəsiz printerdir ki, şırnaqlı, lazer LED və termiki olmaqla da 3 yerə bölünürdü. Əslində, lazer və LED ayrılır, yəni lazer özü LED ayrılıqda ayrı bir printer kimi istifadə olunur. Sadəcə, son illərdə artıq hər ikisi birləşdiyinə görə lazer və LED olaraq da adı gedir. Şırnaqlı printerlərə mürəkkəb tonerdən istifadə olunur. Çap olunan zaman, hər hansısa bir fayl çap olunan zaman tonerdən istifadə olunur. Toner qara rəngdə də ola bilər, rəngli tonerlər də ola bilər. Xeriksi çıxardanda siz bəzən deyirsiniz ki, rəngli formada çıxarılması lazımdır. O zaman diqqət etsəz, printerin arxasında müxtəlif rənglərdən ibarət tonerlər var ki, bu da həmin faylın rəngli formada çıxarılmasını yaradır. Yəni, xüsusi qurğu vasitəsilə vərəq printerin içərisinə dartılır və onun üzərinə tonerdən istifadə etməklə həmin o informasiya daxil edilir, çap olunur. Lazer və LED printerlər günümüzün inkişaf etmiş printerlərindəndir. Burada da yenə lazer vasitəsilə lövhəsi üzərinə vərəq qoyulur. Vərəq qoyulur və həmin vərəqin eynisi çap olunur. Eyni ilə də daxilində olan hər hansısa bir faylı yerləşdirib və ya göndərərək, flash kartla və ya hər hansısa bir göndərmə üsulu göndərərək siz orada hazır formada həmin faylı çıxara bilərsiniz. Termiki printerlərə isə ən çox marketlərdə çek aparatını da misal göstərmək olar. Orada da termiki sözü qızdırma, istilik sözündəndir. Yəni, qızdırıcı vasitəsilə, istilik vasitəsilə çap olunan bir printer növüdür. Bu da oldu printerlərin növləri və son olaraq da daxil etmə, xaric etmə qurğuları. Deməli, danışdıq daxil etmə qurğularından, xaric etmə qurğularından və ən sonda da hər iki funksiyanı yerinə yetirən daxil etmə və xaric etmə qurğularından danışdıq. Faks aparatı keçmiş zamanlara daha çox istifadə olunan daxil etmə və xaric etmə, yəni informasiya ötürülməsi və informasiya əldə olunması qurğusudur ki, çox etibarlı bir qurğudur. Əlavə hiperhücumların, əlavə məlumatların yayılmasının qarşısını alan bir, yəni yayılmaması üçün güvənilir bir
daxil etmə, xaric etmə qurğusudur. İnformasiya bura göndərilir və göndərilən informasiya vərəq üzərinə çap olunur, həmçində çıxarılır. Yəni, həm informasiya daxil olundu, həm də daxil olunan informasiyanı vərəq vasitəsilə çıxarmaq mümkündür. Modem isə modem internet şəbəkəsinə qoşulmaq üçün istifadə olunur. Çevirici qurğudur. Analog siqnalı rəqəmsal siqnala, rəqəmsal siqnalı analog siqnala çevirir. Analog siqnalı rəqəmsal siqnala çevirənə demodulyasiya deyilir. Rəqəmsal siqnalı analog siqnala çevirənə isə modulyasiya deyilir. Touch screen monitora sensor monitor da deyə bilərsiniz. Günümüzün telefonları elə touch screen-dir. Həm daxil etmə, həm də xaric etmə qurğularıdır. Sensor monitorla işləyir. Eyni zamanda bu formalı kompüterlərdə mümkündür. Planşetlərdə də sensor monitordur. Səs kartı, video kart və şəbəkə kart. Hər biri həm daxil etmə, həm də xaric etmə qurğusu. Yəni səs kartı səsi daxil edir və həmin səsi sizə xaric eləyərək eşitməyinizə lazım olur. Video kart da görüntünü həm daxil etmək, həm də xaric etmək üçün istifadə olunur. Şəbəkə kartı da internetə qoşulmaq üçün, yəni şəbəkəni həm daxil edir, həm də xaric edir. Video kart üzərinə diqqət etsəz, burada kullerlərin olduğunu görə bilərsiniz. Texniki təminat dərsində də demişdik ki, kullerlər həmin qurğunun soyudulması üçün soyuducu funksiyanı yerinə yetirir və bütün demək olar ki, bütün qurğuların kulleri, yəni soyuducu qurğusu var ki, onlar işləyən zaman qızmanın qarşısını alır. Video kartın xüsusən var, çünki video kart həm görüntünü, həm də səsi bizə bildirdiyinə görə daha çox işləməyə məruz qalır və daha tez qıza bilər deyə onun üzərində kullerin olması mütləqdir. Bu da oldu daxil etmə və xaric etmə qurğularımız və bununla da periferiya qurğularını yekunlaşdırdıq. Həm şəkilləri ilə göstərdim, həm də ki, hər birinin xüsusi izahlarını da dedim. Videomuz bu qədər. Növbəti videolarda görüşənədək.